Tədbir Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə başlayıb. Sonra dövlət bayrağı meydana gətirildi. Şagirdlər gənc heydərçilərin himnini oxuyub, and içdilər. Məktəblilər vətənpərvərlik mövzusunda və Heydər Əliyevə həsr olunan şeirlər söylədilər. Gimnaziyanın direktoru Nizami Əhmədov çıxış edərək gələn qonaqlar və iştirakçıları salamladı. O, ümumilli lider Heydər Əliyevin təhsilə göstərdiyi qayğıdan və uşaqları necə sevməsindən danışdı. Sonra gənc heydərçilər haqqında məlumat verərək gənc heydərçilər təşkilatının sıralarına qəbul olunan şagirdləri təbrik etdi. Məktəbin gənc heydərçilər adına layiq görülən şagirdləri bu yolda sadiq olacaqlarına söz verdilər. Sumqayıt şəhər təhsil şöbəsinin müdiri Arzu Alızadə vurğuladı ki, Ulu Öndər Heydər Əliyev müstəqillik illərində elm və təhsilin inkişafını diqqətdən kənarda qoymayıb, o cümlədən elm təhsil problemlərinə kompleks şəkildə yanaşıb. Ümum təhsil məktəblərində qazanılan biliklərin mahiyyətini, mündərizəsini yüksək qiymətləndirən ümummilli lider hər bir insanın həyat mövqeyinin formalaşmasında, cəmiyyətdə öz yerini tutmasında orta təhsilin çox böyük əhəmiyyət daşıdığını deyib. Sumqayıt şəhər Gənclər və İdman Baş İdarəsinin rəisi Elgün Hümbətov, ölkə başçısı İlham Əliyevin yeniyetmə və gənclərimizin sağlam böyüməsi, gənc nəslin vətənə məhəbbət, Azərbaycan dövlətçiliyinə sədaqət ruhunda tərbiyə olunması istiqamətində gördüyü işlərdən, yeniyetmələrə olan diqqət və qayğıdan, bu istiqamətdə Sumqayıt şəhərində görülən işlər və həyata keçirilən layihələrdən danışıb. Tədbir ədəbi bədii kompozisiya ilə davam etdirilib. Elvin Qudratov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.